Usikum ve nefsi bi tekvallah. Size ve özüme ilahi tekvaya riayet eləməyi tövsiyə edirəm. Məlum olduğu kimi insan fitrətən çox pak və gözəl yaradılıb. Ləqəd xələqnəl insan fi əhsəni təqvim. Biz insanı ən gözəl biçimdə yaratdıq. Allah Quranda buyurur, insanı pak varlıq olaraq, üstün bir varlıq olaraq yaratmışıq. Sonra nə olur ki, biz yavaş-yavaş bulanırıq, çirklənirik, yoldan çıxırıq. Bir halda ki, insan gözəlliklərin mədənidir, onun daxilində fitrətən hər bir şey gözəldir, insan nə üçün xarab olur? Xarablığın nədədir? Xarablıq nə deməkdir? Qısa cavab vermək istəsək, deyə bilərik ki, həmin müsbət meyilləri səhv istiqamətə yönəldib, onlardan düz istifadə etməməklə xarab oluruq. Bizim bütün mənfiliklərimizin kökü müsbətdir. Bütün mənfi xüsusiyyətlərimizin qaynağı müsbətdir. Bizdə zatən mənfi heç bir şey yoxdur, zatən, fitrətən. Ona görə Allah deyir ki, biz insanı gözəl yaratdıq, sonradan xarab olur. Necə xarab olmaq nə deməkdir? Bütün o müsbət meyilləri, fitrətdə olan gözəllikləri səhv yönəltmək, səhv istifadə etmək onlardan insanın tənəzzülünə, çirklənməsinə səbəb olur. İçimizdə olan meyilləri səhv istiqamətə yönəltməklə xarab oluruq. Bunun da səbəblərindən biri tələskənlikdir. Biz nəticə üçün çox tez tələskən varlığı tələsirik. İnsanda ümumiyyətlə tələskənlik xüsusiyyəti var. İki dəfə Allah Quranda deyir bu məzmunda, buyurur ki, xulqəl insan min əcəl, insan tələskənlikdən yaranıb. Biri var, insanda deyir tələskənlik var, elə demir. Demir, insan tələskəndir. Məsələn, deyərsən, insan torpaqdan yaranıb. Deyir, xulqəl insan min əcəl, bunun mayasında tələsmək var, tələskənlik var. Əslində, bu da müsbət xüsusiyyətdir. Tələsmək xüsusiyyəti olmasaydı, biz fəzilətlərə tərəf getməyə tələsməzdik. Biraz süslük olardı bizdə. Bu tələskənlik xüsusiyyəti bizi fəzilətlərə istiqamətləndirir. Biz tez sürətlə onlara tərəf hərəkət edək. Sari'u ilə məğfirətin min Rabbikum. Quran buyurur, sari'u sürət sözündəndir. Tələsin məğfirətə tərəf, sürətlə gedin. Yəni, tələskənliyə dəvət edir məsələdə. Müsabiqəyə dəvət edir. Övliyalarda bu mövzuda tələskənlik vardır. Birdən gecikər əməldən çıxar. Fürsət vaxtında gərək dəyərləndirilsin. Bu lazımdır insana. İnsan tələskənliyi olmasaydı, ağır tərpənərdi və fürsətləri itirərdi. Ona görə insan bəzən fəzilətlərə tələsməsi üçün insanda bu xüsusiyyət qoyulub. Amma bu tələskənlikdən düzgün istifadə olunmadıqda, kamilliyin uca zirvələrini fəth eləmək əvəzinə dünyavi istəklərə çatmaqda tələsəcək. Bu olur hərislik, bu olur azğınlıq. Yəni, həmin o müsbət xüsusiyyəti səhv ünvanda xərcləmək. Və bu xarab olmaq üçün səbəb budur, vəssalam. Vəssalam, başqa bir şey deyil. Hətta həsəd, həsəd xüsusiyyəti tanışdır da hamıya. Paxıllıq deyir, amma paxıllıq düzgün deyil, paxıllıq bəxil sözündəndir ərəb dilində, xəsis, simiz mənasındadır. Biz paxıllığı hərdən həsud adama deyir, paxıl adamdır. Nəyəsə belə işlədirik, amma bu həsəddir. Həsəd kimisə gözü götürməmək, bəllidir daha hamıya, bu həsəd xüsusiyyətidir. Hərdən bəziləri bilmir, deyim, mən həsəd aparıram. Həsəd aparmaq aslında yaxşı şey deyil, onu biz də bəzən müsbət də işlədirik. Nəysə, ilişib qalmaq istəmirəm terminlərdə. Həsəd pis xüsusiyyətdir də, mənfi bir xüsusiyyətdir. Amma kökü gözəldir, kökü rəqabət hissidir. Rəqabət hissi gözəldir, lazımdır, zəruridir. Xəsisliyi özü kökü yaxşı xüsusiyyətdir. İnsanda o xüsusiyyət olmasa, insan heç nəyin dəyərini bilməzdi. Səhv istiqamətə yönəlir, çevrilir, olur xəsislik. Məsələn, Allahın Peyğəmbəri Həzrət Rəsulullah buyurdu ki, Allah qardaşım Davuda rəhmət eləsin, çox xəsis adam idi. Peyğəmbər üçün dedi, Həzrət Davud Peyğəmbər üçün. Dedi, Allah rəhmət eləsin, çox xəsis adamdır. Ətrafdakılar soruşdular ki, necə yəni, Peyğəmbər xəsis ola bilər? Buyurdu ki, zamanı barədə xəsis idi. Zamanını sağa-sola xərcləmirdi, zamanının qədrini bilirdi. Adam var, o qədər xəsisdir vaxtı barədə, bütün övliyalar belədir.
Mən bir dəfə danışmışam sizə, ünvanı Bəsriyə İmam Sadiqin nəsiyyətləri çox maraqlıdır. Bitirir nəsiyyəti, deyir, indi dur get ki, mən vaxtım barədə çox qədir bilənəm. Yəni, saatlarla oturma. Mən sənə sözümü dedim, dinlədin, indi dur get ki, mən vaxtım barədə, yəni elə təxminən belə bir sözdür ki, mən xəsisəm. Yəni, vaxtımın qədrini bilirəm. Baxırsan ki, kökündə müsbət xüsusiyyət dayanır. Amma səhv səmtə, səhv istiqamətə yönəlir. İnsanda hansı mənfi bir şey var, nə mənfi xüsusiyyət var, kökü mütləq müsbətdir. Və bu bir qaydadır. İnsandakı bütün mənfiliklərin kökü müsbətdir. Müsbətə nəsə qarışır, mənfi eləyir, xarab eləyir onu. Necə görürsən ki, məsələn, bir ləziz yeməyə mikroblar düşdüyücə onun qoxusunu xarab eləyir, xarab eləyir yeməyi. Eləcə də müsbət xüsusiyyətlər də belədir. Xarab olurlar, çevrilirlər mənfiyə. Həsədin qaynağı nədir? Rəqabət hissi. Həsəd rəqabət hissindən qaynaqlanır. İnsanda bir müsabiqə halı olmalıdır. Quran ümumiyyətlə dindarları təkcə fərdi əmələ dəvət eləmir. Deyim, müsabiqədə olun həmişə, yarışda olun bir-birinizlə. Fəstəbiqül xeyrat, müsabiqə, fəstəbiqül eyni sözlərdir. Yəni ki, tələsin, müsabiqəyə dəvət edir, xeyir işlərdə bir-birinizi qabaqlayın, müsabiqədir bu. Yaxud da buyurur ki, Əlləzi xələqəl mautə vəl həyat liyabluvəkum əyyukum əhsənu əmələ. Deyir ki, Allah ölüm və həyatı yarattı, görsün hansınız daha yaxşısız, daha yaxşı əməl sahibisiz. Daha yaxşı, yəni yarışdır da, yaxşı yox, daha yaxşı, yəni başqasını da ötürsən, ən yaxşı olmağa çalışırsan. Allah bizi müsabiqəyə dəvət eləyir. Gözəlliklər uğrunda yarışa dəvət eləyir. Və Allah da hər an insanlar arasına baxır, istənilən məclisdə. İlahi nəzər budur ki, bunların içində ən üstünü kimdir, sonra kimdir, sonra kimdir. Belə bir sıralama var Allah qatında. Ən üstünü görəsən hansıdır? Hərdən mən öz-özümə məsələn düşünürəm. Deyirəm, görəsən Azərbaycanda məsələn Allaha ən yaxın adam kimdir? Maraqlıdır mənim üçün bax şəxsən. Bəzən də ola bilər, heç cəmaatın tanımadığı adam olsun. Heç ya da gümana gəlməyən bir adam olsun. Çox mühüm mövzudur. Ümumiyyətlə, müsabiqə mühiti yoxdur dindarlıqda, təəssüf ki. Müsabiqə özü bir çox istedadları üzə çıxardır. Mən ən yaxşı olmaq istəyirəm. Buna dəvət edir Allah. Demə, mən yaxşı adam olum. Bu elə bil, sanki bir yarış fəzasıdır. Deyir ki, bir-birinizlə yarışın. Ən yaxşı olmaq uğrunda yarışın. Bunun yolunda yarışın. Və çox olub peyğəmbərlər soruşub ki, ilahi, görəsən mənim qonşum kimdir cənnətdə? Görəsən ən üstün kimdir? İstər-istəməz soruşuruq, Kərbəla şəhidlərinin ən üstünü kimdir? Bir yarış açdı İmam Hüseyn Kərbəlada ki, Əbülfəz ağa getdi zirvəyə, dedi ki, qiyamətdə ona elə məqam veriləcək ki, hamı, bütün şəhidlər ona qibdə eləyəcək. Yəni, Kərbəla şəhidləri də eyni dərəcədə deyil. Bu yarış mühiti olmalıdır. Və cəalni min əhsəni əbidikə indək dua belədir, bax. İlahi, məni sənin yanında, deməli, yaxşı adamlardır, deyir, ən yaxşı bəndələrindən qərar verir. Dua belədir. Deməli, ən yaxşıya can atmaq, ən öndə getməyə can atmaq mənəvi məsələlərdə çox müsbət bir xüsusiyyətdir. Çox müsbət bir xüsusiyyətdir. İnsanda bu hiss olmalıdır. Bəs necə olur bu paxıllığa çevrilir? Paxıllıq özüm şərti deyirəm, həsədə. Necə olur? Bunu gətiririk dünyaya sərf eləyəndə çevrilir olur həsəd. Dünya müsabiqəsində. Onda başlayır birindən qalmadala, qonşudan, ondan, bundan, onun qonaqlığı belə oldu, mənimki belə olsun, mənim oğlum filan yerdə oxusun, qonşudan qabağa keçim, xalası oğlu filan universitetə qəbul oldu, mənim də uşağım qəbul olunsun. Başlayır belə bir rəqabət və həsəd yaranır, paxıllığı yaranır. Hər bir məsələyə sirayət eləyir. Bu təkcə kiçik sayılan adamlarda yox, böyük adamlar, saydığımız adamlarda da olur bəzən. Minbər, kimin minbəri daha yaxşıdır, kimin adamı daha yaxşıdır, kim burada öndə getdi, kim burada arxada getdi, nə qədər ruhaninin belini sındırıb bu, nə qədər ruhaninin. Ömrü hədər olub gedib bu mövzularda, hədər olub gedib, heç nə, mənasız yarışmaya girib, kimin adı çıxacaq, kimin adı qalacaq, bunlar hamısı lazımsız bir müsabiqədir. Kimə əhsən deyəcəklər, kimə bərəkəllah deyəcəklər, kimə deməyəcəklər. Görürsən ki, bir ictimai fəsad yaranır bu xislətlərin nəticəsində. Mən bir tarixi təhlil eləmişdi, dərslər olmuşdu. Heç vaxt adam öz danışdığını tövsiyə eləmək yaxşı çıxmaz.
Amma mən bu məsələ mühümdür deyə tövsiyə edərdim ki, tapıb onu dinləsinlər insanlar. Faydalı orada hesab elədiyim məsələlər var. Orada biz qeyd eləmişik ki, həsəd bir mənəvi əxlaqi keyfiyyət olmasına baxmayaraq, ictimai proseslərin əsas istiqamət verən belə deyək, qüvvəsi olub tarix boyu. İslamın özəlliyi bundadır ki, tarixi prosesləri əxlaq kontekstində, mənəviyyat kontekstində incəliyir və təməl olaraq o mənəvi keyfiyyətləri vurğuluyor. Yəni, bəşər tarixi başlanır, hələ təzə başlanır. İlk qətl baş verir, bu ictimai bir hadisədir, artıq biri-birini öldürüb. Ha? Quran bundan başlayır tarixin başlanğıcını və qaynağın göstərir ki, bu paxıllıq elədi, həsəddən öldürdü. Yəni burada bir kod verir Quran bizə ki, bu deməli bu xüsusiyyət bütün ictimai proseslərdə əsas ana istiqaməti müəyyən eləyəcək. Yəni bu elə belə bir sıradan bir xüsusiyyət deyil. Sıradan bir xüsusiyyət deyil. Bu ciddi məsələdir. Bunun üzərində düşünmək lazımdır. Həsəd gəlir, bax böyük-böyük insanları uşağa çevirir. Dəyərdən salır, qiymətdən salır. Özünü kontrol edə bilmir. Mən fikir vermişəm, o insanlar nə qədər eləyir özünə nəzarət edə bilmir. Mübarizə apara bilər, aparmır, amma mübarizə ki, aparmır, özünü, öz pisliyini ortaya qoyur, öz eybəcərliyini ortaya qoyur. Bu, çox yanlış bir xüsusiyyətdir. Bu rəqabət hissi mənəvi məsələlərə yönələndə insan təkamül aparır. Qəribədir, dünya yarışına çıxan adamlar dinə gəlib çatanda deyir, cənnətin qapısından bıraxsalar bəsimdir. Mənəvi məsələlərdə rəqabət hissi olmalıdır. Təkamülə səbəb olur. İnna əkrəməkum indəllah ətqakum. Quranın məntiqinə xahiş edirəm, diqqət eləyəsiniz. Hər yerdə ən yuxarıdan danışır. Deyir, sizin əkrəməkum, biri var kərim, biri var əkrəm. Başa düşürsünüz, kərim və əkrəm, yəni ən kəramətli, ən üstün. Sizin ən üstünləriniz, ən təqvallarınızdır. Əndən danışır, ən zirvəni göstərir. Sizin ən üstünləriniz, ən təqvallarınızdır. Həmişə bu zirvəyə çağırır adamları. Deyir, yarışa başlayın bir-birinizlə.